Prezident İlham Əliyevin əmək pensiyalarının indeksləşdirilməsi haqqında 5 fevral tarixli sərəncamı, ölkədə sosial müdafiə tədbirlərinin gücləndirilməsi, pensiyaçıların rifahının yaxşılaşdırılması istiqamətində atılan addımdır. Sərəncamla bağlı görüləcək işlərə dair keçirilən mətbuat konfransında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov bildirdi ki, 2020-ci il orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun şəkildə pensiyalar indeksləşdirilərək 11,4% artırılıb. Sərəncama uyğun olaraq əmək pensiyalarının indeksləşdirilməsi iki hissədən ibarət olmaqla aparılır. Demək, birinci hissədə əmək pensiyalarının sığorta hissəsi Dövlət Statistika Komitəsinin verdiyi məlumata uyğun olaraq orta aylıq əmək haqqının, nominal əmək haqqının 2020-ci ildə artım tempinə uyğun olaraq 11,4% həcmində artırılacaqdır. Yəni bizim vətəndaşlar fevral ayında öz pensiyasını alarkən həm fevral ayının artımlarını, eyni zamanda yanvar ayının artımlarını birgə şəkildə əldə etmiş olacaqdır. Mən qeyd edim ki, bu islahat ümumilikdə 1 milyon 140 min pensiyacımıza əhatə edir və pensiyaların demək bu islahatın maliyyələşdirilməsinə aylıq 37 milyon manat olmaqla illik 441 milyon manat həcmində vəsait sərf ediləcəkdir. Paralel olaraq ölkə başçımızın sərəncamına uyğun olaraq demək fərdi hesablarda qeydə alınmış pensiya kapitalları da indeksləşdirilir. Dövlət Statistika Komitəsinin məlumatına uyğun olaraq 2020-ci ildə ölkəmizdə istehlak qiymətləri indeksinin artım tempi 2,8% təşkil edib və bu faiz göstəricisinə uyğun olaraq fərdi hesablarda qeydə alınmış pensiya kapitalları da indeksləşdirilir. Himalay Məmişov həmçinin bildirdi ki, indeksləşməklə bağlı verilən sərəncam əmək pensiyalarını əhatə edir və pensiyanın sığorta hissəsi indeksləşdirilir. 2020-ci ildə pensiyası indeksləşdirilmiş şəxsin cari ildə pensiyası, təyin olaraq indeksləşdirilmiş şəxsin pensiyası bu il 260 manat həcmində yüksəlir. Cari ildə keçən il pensiya təyin olmuş, minimum pensiya təyin olmuş şəxsin pensiyası isə 228 manata qədər artırılır. Yəni burada pensiyanın məbləğindən asılı olaraq indeksləşmə əmsalı tətbiq ediləcək. Yəni vətəndaşlar özləri sözsüz ki öz pensiyalarının içərisində sığorta hissəsinin məbləğini bilir. Bununla bağlı bizdə e-sosial proqramı istifadəyə verilir. Vətəndaşlar öz kapitalları var da məlumatları əldə edə bilirlər. Həmin sığorta əmsalı kapitalı demək 11,4% həcmində artırılır. Qeyd edək ki, dövlət başçısının fərmanları ilə sosial ödənişlərdə artım bu ilin əvvəlindən davam etdirilərək, prezident təqaüdlərinin məbləği şəhid ailələri üçün 66,7%, Azərbaycanın milli qəhrəmanı üçün 20%, İkinci Dünya Müharibəsi iştirakçıları üçün 100%, müharibə və 20 yanvar əlilləri, müharibə əlillərinə bərabər tutulanlar üçün 50%-dən çox artırıldı, vətən müharibəsi qəhrəmanları üçün prezidentin aylıq təqaüdü 2000 manat təsis olunub.